Dada balası. Guten Tag dada balası. Guten Tag. Size bugün bir tane Almanya proyektiyle Alman üslubunda talış çarpıcıyla dikilmiş möhteşem bir tane evi təqdim edirəm. 2-3 gündür bu evin söz söhbəti gedir. Elə ona görə də belə nemeslərin acığına bu videonu sona kimi izleyin. Like eləməyi, comment koymağı unutmayın. Qoy videomuz düşsün keşfetə. Almanlar görsün ki, biz Almanyanı lazım olsa Lənkərana gətirərik. Ay brat. 3 mərtəbəli super təmirli ev. Çox uzatmaq istəmirəm. Həyat 3 sotdur. 3 sot həyatdır. İndi görüntülərdə görəcəksiniz hər bir şeyi. 3 sot olmasına baxmayaraq, baxın 3 dənə maşın görürsünüz. Bir dənə də böyründə yer var. 4-cü maşın yerləşər. Ümumi 6-7 dənə avtomobil yerləşdirmək olur bu həyata. Dədə balası. Gedə içəriyə baxmağa. Çox uzatmaq istəmirəm. Gəlin getdi. Gördüyünüz bu kərpiclər Lənkəran kərpicidir. Usta da Lənkəran ustasıdır. Bu evdən Lənkəranda cəmi 2 dənədir. İkincisi budur. Evə daxil olan kimi bir dənə koridor bizi belə qarşılayır. Koridordan sanitar qovşağı. Buyurun, baxaq. Necədir? Davam edirik. Koridorun axırında belə geniş bir zal. Geniş bir studiya, zal, mətbəx, hamı bir yerdə. İndi burada bir dənə qalıb. Sizin ümidinizə ürəyiniz istəyər, mətbəx mebelini hansı rəngdə istəyərsiniz, gətirib döşəyərsiniz. Döşəmə, mərmər granit, istipol, taban, alçıban, gördüyünüz kimi hər şey hazırdır. Yəni, lüstürlərinizi aslayırsınız, əssalam. İstifadə edirsiniz. Bura sizin pastayanlı oturub durduğunuz yer olacaq. Davam edirik, qalxırıq ikinci mərtəbəyə. Və ikinci mərtəbədə belə bir koridor bizi qarşılayır. Bu koridorda moydadırı görürük, mansara çıxan pləkanı görürük, orada çıxıb baxacaq və 3 otaq ayrılır. 3 dənə otaq, ürəyiniz istəyər 3-ündə yataq otaq eləyərsiniz, ürəyiniz istəyər 1-in zal qonaq otağı kimi istifadə eləyə bilərsiniz. Ancaq 1-ci dənin sanitar qovşağına bir dənə baxaq. Bu da 2-ci mərtəbənin sanitar qovşağı. Buradan dərhal gedirik, daxil oluruq kiçik bir yataq otağına. 3-ün 4-ədir ölçülər burada, tavan, alçıban, döşəmə də bahalı laminatlardandır, keyfiyyətli laminatdır. Usta işi burada mükəmməldir, nəzərinizə çatdırım ki, bu ustaları öz evimin tikintisində də istifadə eləmişəm. Ona görə də ustaların işinə cavabdehəm. Gələrsiniz, gözünüzlə görərsiniz, söhbət eləyərik, ətraflı. Bax, bir dənə də böyük otaq buradadır. Ürəyiniz istəyər, zal kimi istifadə eləyərsiniz, ürəyiniz istəyər. Nə formada istəsəz, elə də istifadə edə bilərsiniz və bir dənə də kiçik otaq burada. Baxın, bu da bu möhtəşəm Alman proyektinin ikinci mərtəbəsinin tamamı və qalxırıq yuxarıya, qalxırıq mansara. Burada da təbii ki, gördüyünüz kimi gözəl əl işləmələri, mərmər. Pləkanlar və mansara baxın. Mansarın gözəlliyinə bir dənə baxın. Necədir siz üçün? Vasistas. Vasistas, dədə balası. Vasistas. Hə? Dədə balası. İndi buradan mənzərəni biz görə bilmirik. Hava biraz tutqundur. Amma hava açıq olanda talış dağlarının möhtəşəm mənzərəsi var bu mansarın pəncərələrində. Bu arada dostlar, mən sizə ünvanı demədim axı. Ünvan Lənkəran şəhəri Bazarstorla Üzbəyiz məhəlləri. Gəşilavar trasından cəmi 100 metrə içəridə. 3 sot. Qupça paket. Torpağı da evində qupçası var, çıxarışı var. Sənədlər tam qaydasındadır. Qiymət. Qiymət 135 min manat. Telefon nömrəmiz 050 321 45 02. Əlaqə saxla, sənin olsun. Dədə balası. Auf Wiedersehen. Dədə balası.